Hollandiya alimləri Alzheimer xəstəliyinin müxtəlif müalicə üsullarının 5 bioloji variantını aşkar edib. Nəticədə əvvəllər sınaqdan keçirilmiş dərmanlar səhvən təsirsiz və ya minimal təsirli hesab edilə bilər. Bu, The Times və onun Amsterdam Alzheimer mərkəzi, Amsterdam Universiteti, Maastricht Universitetindəki həmkarların gəldiyi nəticədir. Alzheimer xəstəliyi olan insanlarda beyində amiloid və tau proteini toplanır. Əlavə olaraq burada iltihab və sinir hüceyrələrinin böyüməsi kimi digər bioloji proseslər lərdə iştirak edir. Tədqiqatçılar yeni texnikalardan istifadə edərək amiloid və tau yığılması olan xəstələrin onurğa beyni mayesində digər prosesləri ölçə bilib. Betty Times və Peter Jelly Wisser Alzheimer xəstəliyi olan 419 nəfərdən onurğa beyni mayesindəki 1058 zülalı araşdırıblar. Bu qrupda 5 bioloji variantların olduğu aşkar edilib. 1-ci seçim amiloid istehsalının artması ilə xarakterizə olunur. 2-ci tipdə qan beyin bariyeri pozulur, amiloid istehsalı azalır. Sinir hüceyrələrinin böyüməsi ləngiyir. Müəyyən edilib ki, dərman yalnız Alzheimer xəstəliyinin bir növü üçün işləyə bilər. Tədqiqatların məqsədi bu xəstəliyin variantlarının həqiqətən də dərmanlara fərqli reaksiya verdiyini göstərməkdir ki, gələcəkdə hər birini müvafiq həblərlə müalicə etmək mümkün olsun.